Qarabağın bərpasında Pakistanın iştirakı ilə bağlı bizim müzakirəmiz olub. Sizin naziriniz Pakistana dəvət olunub ki, azad edilmiş torpaqlarda bərpə işləri müzakirə olunsun. Bu haqqda Pakistan Respublikasının Azərbaycandakı səfiri Bilal Hayi riala müsahibəsində bildirdi. O, həmçinin qeyd etdi ki, əminəm ki, Pakistan həm ekspertiza, həm də digər işlərdə yaxından iştirak edəcək. Həmin ərazilərin tez bir zamanda inkişafına öz töhfələrini verəcək. Pakistan İslam Respublikasının hərbi hava qüvvələri komandanı Aviasiya marşalı Mücahid Anwar Xanın rəhbərlik etdiyi nümayəndə heyəti bazar ertəsindən etibarən 2 gün Azərbaycan da rəsmi səfərdə oldu. İki ölkənin hərbi hava qüvvələri arasında əməkdaşlıqla bağlı əhəmiyyətli görüş keçirildi. Bu səfəri vaxtında edilmiş səfər hesab etmək olar. Çünki sizin xarici işlər naziriniz də bu günlərdə İslamabadda əhəmiyyətli görüşlər keçirib. Biz ümid edirik ki, bu görüş iki ölkənin daha da yaxınlaşmasına xidmət edəcək və bu səbəbdən belə görüşlərin davam etdirilməsi mütləqdir. Qeyd edək ki, Pakistan bir çox sahələrdə Azərbaycanın strateji tərəfdaşı kimi çıxış edir.